Orta bitten. İlhan vurucu gol! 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 Ahtapot musun? Örümcek. Dünya çempionatına milyonlarla insan futbol üçün gedəcək. Mən isə bu turnirin görünməyən texnologiyalarını göstərmək üçün Amerikaya yollanıram. Bəli, dünya çempionatının texnoloji tərəflərini sizinlə bölüşmək üçün qitələr arası səfərim başlayır. Cəmi bir neçə gün ərzində 5 fərqli şəhər, 5 oyun və minlərlə kilometr yol qət eləyəcəm. Plan əslində sadədir. İlk olaraq Bakıdan İstanbula, oradan isə 13 saatlıq fasiləsiz uçuşla San Fransiskoya yollanıram. İlk dayanacağım 19 iyun tarixində San Fransiskonun Santa Clara şəhərində yerləşən möhtəşəm Levi's Stadium olacaq. Bura dünyanın ən texnoloji stadionlarından biri hesab olunur və yüksək sürətli Wi-Fi, 5G infrastrukturu, kassirsiz satış məntəqələri, nəhəng 4K LED ekranları və müasir məlumat mərkəzi ilə 10 minlərlə azarkeşə eyni anda rəqəmsal xidmət göstərə bilir. Üstəlik burada azarkeşə olduğum Türkiyə millisi Paragvay ilə münasibətlərinə aydınlıq gətirəcək. Növbəti dayanacaq isə bir dünya ulduzunun dünya çempionatında son dəfə səhnəyə çıxacağı stadionlardan biri olacaq. Texas ştatının Arlington şəhərində yerləşən AT&T Stadium üçün məni Santa Clara'dan təxminən 3 saat 20 dəqiqəlıq uçuş gözləyir. Əgər hər şey plan üzrə getsə, 22 iyun tarixində Argentina-Avstriya maçını yerindən izləyəcəm. Bir maraqlı faktı da qeyd edeyim ki, bu oyuna bilet üçün $1100 ödəmişəm. Belə uzun səfərlərdə ən vacib məsələlərdən biri də ödənişlərdir. Mən bütün alış-veriş və gündəlik xərclərimi bir bank cashback viza kartı ilə həyata keçirəcəm və Google Pay-də əsas təmassız ödəniş vasitəm olacaq. Cəmi bir gün sonra isə Messini görəcəmsə, niyə Ronaldo'da olması məntiqi ilə istiqaməti Texasın cənubuna Houstona dəyişəcəm. Avtomobili özüm idarə edib təxminən 4 saata Portuqaliya-Özbəkistan oyununun keçiriləcəyi Energy Stadiuma çata bilərəm. Bu oyun 23 iyun tarixində baş tutacaq. İşin maraqlı tərəfi isə odur ki, cəmi 2 gün sonra Los Angeles'da Türkiyə-ABŞ qarşılaşması var. Buna görə də qısa müddətdə Texasdan Los Angeles'a uçub stadiona yaxın bir yerdə qalmalı olacağım. Bu qarşılaşma isə Sophie Stadiumda keçiriləcək və stadionun texnoloji imkanlarını, azarkeş təcrübəsini və oyun atmosferini də bu kanalda sizinlə paylaşacağam. Üstəlik Birbank tətbiqinin daxilindəki hekayələr vasitəsilə səfərimin ən maraqlı anlarını eksklüziv və qısa formada izləyə biləcəksiniz. Amma bu da son deyil. Əgər Türkiyə qrupdan çıxa bilsə, 16-da bir final mərhələsi üçün bütün planımız yerində dəyişəcək. Beləliklə, futbolun texnologiya ilə necə qovuşduğunu, dünyanın ən müasir stadionlarını, ABŞ-dəki səyahət təcrübəsini və bütün nəhəng turnirin görünməyən tərəflərini birlikdə kəşf eləyəcəyik. Vizanın rəsmi ödəniş texnologiyaları tərəfdaşı olduğu bu çempionatdan bütün maraqlananları sizin üçün çatdıracağam. Odur ki, izləmədə qalın və indidən kanala abunə olun.